Tanınmış stilist Anar Akşiyevin etdiyi makyajlar hər kəsi təəccübləndirib. Publikazın məlumatına görə, Azərbaycanlı make-up artistinin xüsusilə problemli dərs olan xanımların etdiyi makyajlar dünyaya səs salıb. Stilist dərdə olan qüsurları çox məharətlə örtərək istənilən yaşda qadınları gözəlləşdirir və onları bir neçə yaş cavanlaşdırır. Daily Mail, Lady Mail, Ru kimi saytlar, həmsinin İtalyan, İspan və bir çox ölkələrin media orqanları stilistin bəzədiyi qadınları makyajdan əvvəl-sonrakı şəkilləri ilə bağlı xəbərlər hazırlayıb. Show TV Beyaz TV kanalının xəbərlər verilişlərində isə Anar Akşiyev haqqında xüsusi reportaj gedib. Aparıcılar Anar Akşiyevin işlərinə heyranlığını gizlətməyib. Makyaj ustasının əl işləri xarici ölkələrdə qadınlar tərəfindən maraqla qarşılanıb. Stilist bu uğurları barədə publikada açıqlama verib. Bir çoxları şayiə idi ki, xəbərlər sifarişlə yazılıb və güya bunun üçün pul ödəmişəm. O adamlar bilmir ki, xarici mətbuat orqanlarında belə sifarişli yazılar üçün çox yüksək məbləğlər istənilir. Hətta bir neçə Azərbaycanlı müğənni istəsə də, xarici media orqanlarında onlar haqqında belə xəbərlər yayınlanmayıb. O, xarici ölkələrdən çoxlu iş təşrifləri aldığını vurgulayıb. Ölkələrin adlarını sirr saxlamaq istəyirəm. Yaxınlarda mətbuat konferansı keçirib bu barədə ətraflı məlumat verəcəm. Başqa ölkəyə daimi köçmək barədə düşünmürəm. Ölkənin adını gələn təklifi qəbul edəndən və müqavilə imzaladıqdan sonra açıqlayacağam. Statın sonu.